Mən Nəfəsov Ceyhun, İsrafiloğlu, Neftçala rayonu Xolqabza kəndində yaşayıram. Birinci qrup 2 gözdən əlləm. Məhkəmə icraçıları tərəfindən hüquqlarım pozulub. Mübariz İbrahim Bəyli ünsiyyət hüququma maneçilir. Məhkəmə qərarı olmağına baxmayaraq ünsiyyət hüququma maneçiliklər törədir. Dəfələrlə icra və provasiyada təşkil edib ki, mən 50 adamam, gedib gələ bilməyim, əziyyət çəkim. Lakin ora gedərkən Mübariz İbrahim Bəylinin telefonla, WhatsApp-la danışmasını eşitdim. 17 fevral 2023-cü ildə saat 11 radələrində görüş məhkəmə Neftçala icra provasiyasında təşkil olunsa da, lakin buna nail olmadım. Mübariz İbrahim Bəylinin hansı maraqları var, xahiş edirəm, mənə köməkliyi göstərəsiniz. Mübariz İbrahim Bəyliyə qarşı dəfələrlə adiyyəti orqanlara şikayətlər etsəm də, lakin Mübariz İbrahim Bəyli müxtəlif bəhanələr gətirərək mənim uşaqla ünsiyyətə gəlməməyimi bəhanə etmişdir. Xahiş edirəm, artıq dərəcədə dövlət qurumlarına mənə köməkliyi göstərəsiniz. Mübariz İbrahim Bəyliyə qarşı mənim pozulan hüquqlarımı bərpa eləməyinizi sizdən artıq dərəcədə xahiş edirəm. Dövlət qurumlarına başqa mənim heç yerə müraciət edəsi yerim qalmır. Allah prezidentimizin canını sağ eləsin. Bizə diqqət qayğı ayırır. Amma Mübariz İbrahim Bəyli kimi məmurlar, təəssüflər olsun ki, bizi incidirlər. Kartımıza girirlər. Xəbərimiz olmadan istədiyi qədər məbləğ seçirlər.